üzrə alınan almazların 3-də 2-si abşın payına düşür və mən heç düşünmürəm ki, buna tələbat azalar. Bu doğrudur. Son hesablamalara görə, oradan gətirilən daşlar dünya bazarının yalnız 15%-ni təşkil edir. Amma çox milyardlı müqavilə həcmində bu faizlər yüzlərlə milyon dollara çevrilir və bu da silah alqısı və çatdırılması üçün kifayətdir. Buraxın onları! Ailəmi buraxın! Kimə deyirəm, çəpərdən çəkil! Səni öldürəcəklər! Oğlum! Salamon, yox! Oğlun o biri dünyadadır. O sağdır. O ölüb. O sağdır. Diya, bura gəl. Gəl qaçaq. Diya! Diya!